Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Seçki öncəsi həm ölkə müxalifətinin, həm də xarici təzyiqlərin qarşısında aciz qalan Ermənistanın baş naziri səlahiyyətlərini müvəqqəti icra edən Nikol Paşinyan sərsəm açıqlamaları ilə baş verənlərdə Azərbaycanı günahlandırmağa çalışıb. Yeni Sabah az erməni mətbuatına istinadən xəbər verir ki, Paşinyan bu dəfə rəsmi Bakını güya güc tətbiq etməklə Zəngəzurdan Naxçıvana gedən dəhlizə ələ keçirməyə cəhd suçlayıb. Öz səhvlərini başqasının üzərinə atmağa adət edən Nikol güya bu səbəbdən Kıntiyaya müraciət etdiyini deməkdən çəkinməyib. O, hətta Ermənistan hakimiyyətinin tənqid olunduğunu etiraf edib və çoxlarının Kıntiyaya müraciət qərarını səhv adlandırdığını vurulub. Paşinyanın bu sərsəm açıqlamaları ölkədə bir mənalı qarşılanmayıb.